Alan. Kulağız. Tarararım. Ve Roza xanımın. Mənə sən indi bu şəkilin açıqlamasını ver. Bu kimdir? Yaxından verin, baxın şəkili qoy, hər kəs görsün. Gəlinlik. Bu sənin həqiqi ərə getdiyin Bəli, Tina. Bəli, ilk həyat yoldaşıdır. İndi gözünüz məndə olsun, fikriniz də məndə olsun. Verilişin əvvəlindən məni tak qataran, ürək qopbacasına salıb, öldürmək istəyən adamlar, indi siz ikiniz də qucaqlaşın və diqqətlə mənə qulaq asın. O şəkildəki mənəm, hə, gəlinlikdə. Bəs bu? Şəkilin özü süni intellekt, o mənim toy günüm deyil. Sağ ol, elə bilirdim ki, bunun sonu belə olacaq. O bu sənə lazım idi, ürək. Səni yanasan. Yanım Allah. Toyuq aparan. Amma sənə düzünü nə deyim? Bu şəkil amma orijinaldır. Orijinaldır. Üz burada məndə süni intellektdən əlavə olunub. O adamda bilmirik, götürmüşük. Həyat yoldaşımın bədənidir, amma üz başqa adamdır. Bədən onundur. Yəni bədən həyat yoldaşınınkidir. Əl də onunkidir 100%. Hə, amma üz o başqa. Üz başqa adamdır. Məncə Roza xanım. Yəni bu sənin Bənuşənin atasının bədənidir. Bədənidir. Bu Bənuşənin atasının bədənidir. Niyə sadəcə illər sonra istəmədim, yəni insanın ailəsi falan var, istəmədim bir şey olsun. Mən də onu düşündüm ki, ona görə istəmədiniz ki, siz əlavə verəmişim bəli, amma o mənim toy günümün. İndi xatirəsidir. O kimin 24-ü, 25-i anons elədim. Toyum. Aha. Bu verən şükür mahnısını bıraxdıq. Bu YouTube-da da toydan olan, köyünün toyundan olan görüntülər var o linkin altında. Amma etiraf da edeyim ki, mənim toy vaxtım gedib uşaqlar. Mənim artıq balalarımın toy vaxtıdır. İnşallah. Allah xoşbəxt eləsin. Səni də, bax burada oturan hər kəsi, hamınızı, balalarınızı. Amin.